Hər vaxtınız xeyir. İndi məni izləməyə başlayırsınızsa, deməli olanlardan tez xəbər tutmaq istəyirsiniz. Sizi çox gözlətmədən tez keçim xəbərlərimə. Bir dəqiqə. Əvvəlcədən deyin biləsiniz ki, bugün Türk ölkələrinin rəsmi dövlət səviyyəli görüşlərindən xəbər verəcəm. Hazırsınızsa başlayaq. Yay fəsli gəlir deyə bir çoxlarımız çalışırıq ki, tətil günlərimizdə səyahət edək. Lakin pandemiyanın əlaqədar ölkə daxili girişlərdə müəyyən məhdudiyyətlər müşahidə olunur. Bir sıra Türk ölkələri onların qonağı olmaq istəyənlərə gəliş şərtlərini açıqlayıb. Misal üçün elə Qırğızstana yolunuz düşsə, sizdən heç bir COVID pasportu tələb olunmayacaq. Yalnız koronavirus testi üçün yaxma verərək bu ölkənin misafiri ola bilərsiniz. Söhbət səyahətlərdən düşmüşkən, Milli Məclisin sədri Sahibə Qafarova İslamabadda Özbəkistan rəsmisi Nurdinjon İsmailovun başlığı etdiyi nümayəndə heyəti ilə görüşüb. Orada nələrdən danışıldı? Birlikdə öyrənək. Görüş zamanı spiker Azərbaycan və Özbəkistanın dost və yaxın ölkələr olduğunu, xalqlarımız arasındakı oxşar dini və mənəvi dəyərlərin əlaqələrimizin daha da dərinləşməsinə yaxşı imkan yaratdığını söyləyib. Dövlət rəsmilərinin bir-birinə səfər etdiyi zamanda Ankaranın qonağı da Gürcüstanın baş naziri İrakli Qarbaşvili olub. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşən nazir iki ölkə arasındakı əlaqələrdən söz açıb. Həmçinin Ərdoğan Türkiyəni Gürcüstanın ən böyük ticari ortağı adlandırıb. Görüşdə Azərbaycanla üçtərəfli əməkdaşlığın vacibliyini vurğulayan Cumhurbaşqanı bu birliyin böyük layihələrə təkan verəcəyini də qeyd edib. Bizdən bu qədər. Tez xəbər gəldi, sizi sürətlə agah etdi və yenidən görüşmək ümidi ilə sizinlə sağollaşır. Xeyirli günlər!